Salam, hər vaxtınız xeyir olsun. Xəbərimiz varın bugünə olan ilk buraxılışını təqdim edirik. Studiyada Murad İbrahimoğludur. Bakının Nəsimi rayonunda yol qəzası baş verib. Hadisə 20 yanvar küçəsində qeydə alınıb. Belə ki, köməkçi yoldan 20 yanvar küçəsinə çıxmaq istəyən Mercedes markalı avtomobil əsas yolda hərəkətdə olan Saipa markalı nəqliyyat vasitəsilə toqquşub. Hadisə nəticəsində hər iki avtomobilə ziyan dəyib. Faktla bağlı araşdırma aparılır. Abşeron rayonu Saray qəsəbəsi Vəli Axundov küçəsində işıqlandırmamanın olmaması sakinləri narahat edir. Vətəndaşlar deyir ki, işıqlar yanmadığından qaranlıqda yolu keçmək də təhlükəli hal alır. Nəzərə alsaq ki, bu yoldan gündəlik olaraq məktəblilər də istifadə edir, o zaman məsələnin ciddiliyi daha da artır. Bəs küçənin qaranlığa qərq olmasının səbəbi nədir? Məsələni əməkdaşımız Hürü Əliyev araşdırıb. İzləyək. Elə ki, hava qaraldı, göz gözü görmür. Küçəni işıqlandıran bircə yol boyu işləyən maşınların işıqları olur. Ünvan Abşeron rayonunun Saray qəsəbəsi Vəli Axundov küçəsidir. Qəsəbə sakinləri deyir ki, bir il olar ki, söz gedən küçədə işıqlar yanmır. Əvvəl işıqlar var idi, sonra yanmadı. Şəxsən mən Aqsaqqal kimi getdim zira, yerli zira başçısının yanına. Nəyə yandırmıyorsunuz? Dedi, 7200 borc var. Ödəməyə pulumuz yoxdur, ona görə də yanmıyır. Ona görə də işıq idarəsi işığı kəsib. Burada analar, bacılar, işə gedən, işdən gələn gecə bayraya çıxmaq olmur. Mümkün deyil qaranlıqdan. Məsələ ilə əlaqədar Saray Bələdiyyəsi ilə əlaqə saxladıq. Bələdiyyə sədri sakinlərin dediyini təsdiqlədi. Müvafiq quruma borc yarandığından küçəyə işığın verilişində fasilə yaranıb. Həmin küçə işıqları bələdiyyə təhvil verilməmişdən əvvəl orada sayğacıda müəyyən ödəniş qalmışdı. Mən də Azərişıqla əlaqə saxladım. Azərişıq dedi ki, o tam bağlansın, sonra işıqlar qoşulsun. Və sonra biz məsləhətləşdik, belə qərara gəldi ki, həmin küçədə bələdiyyə tərəfindən yeni işıqlar quraşdırılsın. O da həmin küçədə 8-ə yaxın yeni işıqlar quraşdırılıb və imkan daxilində yavaş-yavaş hissə-hissə axıra qədər həmin küçə işıqlandırılacaqdır. Deməli, sakinlər bir az da səbr etsələr, qaranlıqdan aydınlığa çıxa biləcəklər. Hürü Əliyeva, Pərviz Məsməliyev, İTV Xəbər. Davam edirik. Əsası 19-cu əsrin 80-ci illərində qoyulan və Azərbaycanın bir sıra dövlət xadimlərinin, ziyalılarının təhsil aldığı Şuşa Real Məktəbi. Məktəbin binasının layihələndirilməsi və bərpası məqsədi ilə bu ilin dövlət büdcəsindən Təhsil Nazirliyinə ilkin olaraq 1 milyon manat vəsait ayrılıb. Bərpasına başlanılan Şuşa Real Məktəbi gələcəkdə bu cür görünəcək. Tarixi fon qalmaq şərtindən Şuşa Real Məktəbinin bütün əzəmətini göstərməklə və orada onun funksionallığını tarixən və yeni funksionallıq əlavə etməklə yəqin ki, bu bir müddətdən sonra bu Azərbaycan tarixinin bir mirası kimi deməli, bizim Azərbaycan insanının Şuşaya gələn insanların və Şuşada oxuyan, təhsil alan insanların ixtiyarına veriləcəkdir. Yaxın müddətdə onun təmir bərpa işlərlə bağlı prosesə start veriləcəkdir. Və sonda, Şuşa və Ağdam şəhərlərinə təşkil olunan müntəzəm avtobus reislərinə iyun ayı üçün biletlər 25 may 2022-ci il saat 11:00-da satışa çıxarılacaq. Müəyyən olunan marşrut xətləri üzrə biletləri 3wyolumuzqarabağa.az portalı vasitəsilə onlayn qaydada almaq olar. Dövlət Avtomobil Nəqliyyatı Xidmətindən bildirilib ki, vətəndaşlar biletləri heç kimə əlavə vəsait ödəmədən özləri alsınlar. Qanunsuz bilet satışı halları ilə rastlaşdıqda isə bu barədə office@danx.gov.az elektron poçt ünvanına məlumat vermələri xahiş olunur. Vətəndaşların çoxsaylı müraciəti eyni zamanda bu istiqamətdəki avtobus marşrutlarının fəaliyyətinin təhlili nəticəsində artıq iyun ayından Bakı-Şuşa marşrutu üzrə həftədə 4 dəfə deyil, 5 dəfə müntəzəm sərnişin daşıma fəaliyyəti həyata keçiriləcək. Həftənin çərşənbə günü, cümə axşamı, cümə, şənbə və bazar günləri Bakı-Şuşa marşrutu üzrə müntəzəm sərnişin daşıma fəaliyyəti həyata keçiriləcəkdir. Belə, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 12 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir olsun, Murad. Aydın, bu saata hansı əsas xəbərlər var? Murad, saatın tamamında biləcəksiniz ki, Qarabağ təlim mərkəzində yeni hərbi infrastruktur istifadəyə verilib. Bundan başqa Rusiya-Ukrayna müharibəsinə nəzər salacaq. Bu və digər xəbərlər saatın tamamında. Uğurlar söz sizdədir. Təşəkkür edirəm.